Azərbaycanla Latviya arasında hüquqi əməkdaşlıq dinamik inkişaf edir. Bu barədə Baş Prokuror Kamran Əliyevlə Latviyanın Baş Prokuroru Juris Stukans arasında baştan görüşdə danışılıb. Kamran Əliyev prokurorluq orqanlarında aparılan islahatlara toxunaraq müasir tələblərə cavab verən elektron prokurorluq informasiya sisteminin fəaliyyəti barədə məlumat verib. Avrokast və Beynəlxalq Prokurorlar Assosiasiyası çərçivəsində cinayətkarlığa qarşı mübarizədə hüquq mühafizə orqanlarımız arasında əməkdaşlığın müvəffəqiyyətlə həyata keçirildiyi vurğulanıb. Kamran Əliyev COP29-un Beynəlxalq Prokurorlar Assosiasiyasının 29-cu illik konfransı və ümumi yığıncağının ölkəmizə keçiriləcəyini bildirib.